Xəbəri izləməzdən əvvəl xahiş edirik, kanala abunə olduğunuza əmin olun. Bir həftədir Fövqəladə Hallar Nazirinin əməkdaşları onları tapmaq üçün axtarış işləri aparsalar da, alpinistlərin üzünə rast gəlinməyib. Bu da onların yaxınlarının və cəmiyyətin əsəblərini tarama çəkib, hər kəs narahatdır. Axtarış üçün yaradılmış qərargah rəhbərlik edən mərkəzin rəisi Polkovnik Şahin Mirzəyev məsələ ilə bağlı Xəbər 24-də danışıb. Mirzəyev alpinistlərin 10-15 metr qarın altında qaldıqları qənaətindədir. Elə ki, heç nə deyə bilmərəm, Allahın möcüzəsi olur. Onlar üstünə düşüb, haradasa 10-15 metr qarın altındadırlar. Ümumiyyətlə belədir ki, qarda bir neçə saat hərəkətsiz qaldıqda insan donur. Aydın məsələdir ki, donublar orada. Biz özümüz orada yarım saat, bir saat hərəkətsiz qalsa bədənimiz donar. Ancaq dediyim kimi, biz ümidimizi üzmürük. Sizə əmin edirəm ki, vicdanla, canla başlı axtarışlarımızı davam etdiririk.